Salam dəyərli izləyicilər, dəyərli futbol sevərlər, hər birinizi xoş gördük. Gündəmdə olduqca maraqlı xəbərlər var. Bildiyiniz kimi Qarabağ artıq Avropadadır və ilk oyuna çıxmağa hazırlaşır. Eyni zamanda transfer xəbərləri var gündəmdə. Avrokubokda bizi təmsil edəcək komandalarımızdan xəbərlər var. Eyni zamanda Avro 2024-də Türkiyə növbəti oyununa çıxacaq, tarix yaza bilər. Bütün bunlar barəsində maraqlı xəbərləri sizin nəzərinizə çatdıracağıq. Sona qədər izləməyi tövsiyə edirəm. Siz videonu bəyənin, şərhlər bölümündə fikirlərinizi yazın. Kanala abunə deyilsinizsə, abunə olub bildirişləri açıq tutun. Mən isə xəbərlərə keçid alın. Xəbərlərə keçməzdən öncə hər birinizdən olduqca vacib xahişim var. Ekranda gördüyünüz körpə balamız Hüseynov Əli Kərimoğlu kəskin leykoz qan xərçəngi xəstəliyindən əziyyət çəkir. Təcili əməliyyat olunmalıdır. Vəziyyəti hər gün daha da ağırlaşır. Buradan üzümüzü həm xaricdə, həm də Azərbaycanda yaşayan həm vətənlərimizə çıxırıq. Ekranda gördüyünüz Kapital Bank kartına gücünüz çatan qədər, səxavətiniz yol verən qədər dəstək olmağı rəcə edirik. Gəlin bu körpə balanın həyatını xilas edək. Allah heç kimi çarəsiz qoymasın, heç kimi övlad acısı yaşatmasın. Amin. Heç bir yaxşılıq əvəzsiz qalmaz. Etdiyiniz yaxşılıqlar sizin və ya övladlarınızın qarşısına çıxacaq. Gəlin dəstək olaq bu körpə balanın xəstəliyin zəngindən xilas edək. İndi isə keçək xəbərlərin geniş təfsilatına. İlk öncə Qarabağ komandasından sizə xəbər vermək istəyirəm. Bildiyiniz kimi Qarabağ komandası ayın 5-dən 17-sinə qədər Avstriyada təlim məşq toplanışındadır. Artıq Qarabağın iki rəqibi də bəllidir. Bunlardan biri Almaniya təmsilçisi Kaiser Slotin, digər isə Çexiya təmsilçisi Viktoriya Prizindir. Qarabağ komandası hər iki komanda ilə ayın 9-unda qarşılaşacaq. 9 iyul 2024-cü il tarixində saat 14:30-da Kaiser Slotinlə qarşılaşan Qarabağ komandası həmin gün axşam saat 20:00 da Viktoriya Pilsen ilə gücünü sınayacaq. Kaiser Slotin Qarabağ üçün yeni rəqib olsa da Viktoriya Pilsen köhnə tanışdır. Belə ki, Viktoriya Pilsen ilə Qarabağ komandası 4 dəfə rəsmi görüşdə qarşı-qarşıya gəlib. Bu görüşlərin üçündə heç-heçə qeydə alınsa da sonuncu görüşdə Qarabağ komandası 2-1 hesabı ilə məğlub olub. Sizcə Qarabağ komandası bu dəfə Viktoriya Pilseni məğlub edə bilərmi? Eyni zamanda Almaniya təmsilçisi Kaiser Slotinlə qarşılaşmanı da dəyərləndirməyi sizdən rica edirəm. Hesab təxminlərinizi yaza bilərsiniz. Bu arada Avstriyada təlim məşq toplanışında olan Qarabağın düşərgəsinə daha bir futbolçunun qoşulacağı gözlənilir. Bu transferin Kadi Borges yoxsa başqa bir futbolçu olduğunu dəqiqləşdirməyə çalışırıq. Yəqin ki, yaxın günlərdə sizlərə bu barədə məlumat verəcəyik. Çempionlar Liqasına isə Qarabağ komandası ikinci təsnifat mərhələsindən start verəcək. Burada Qarabağ komandası birinci təsnifat mərhələsində qarşı-qarşıya gələcək Hamrun Sport və Lincoln Cütünün qalibi ilə qarşılaşacaq. Sizcə Qarabağ komandası ikinci təsnifat mərhələsindəki rəqibini rahatlıqla keçə bilərmi? Fikirlərinizi şərhlər bölümündə yazın. Maccabi Sabah oyununun keçiriləcəyi məkan bəlli olub. UEFA Konferans Liqasının ikinci təsnifat mərhələsində İsrail təmsilçisi Maccabi Haifa və Sabah klubları arasında keçiriləcək oyunun stadionu bəlli olub. Maç Macaristanın Kişvarda şəhərində yerləşən Varkert stadionunda başlayacaq. Qarşılaşma iyulun 25-i saat 21:15-də başlayacaq. Qeyd edim ki, hal-hazırda İsrail müharibədə iştirak etdiyinə görə UEFA İsrail komandalarının ev görüşlərini başqa ünvanda keçirməyi tələb etmiş. Hər halda rəqibimizin ev oyununu neytral stadionda keçirməsi bizim üçün əlavə avantaj ola bilər. Sizcə Sabah komandası Maccabi Haifanı məğlub edib növbəti mərhələyə yüksələ bilərmi? Bu çətin rəqibi keçə bilərikmi? Fikirlərinizi və hesab təxminlərinizi şərhlər bölümündə yazın. Sumqayıtın Rusiya klubu ilə maçının vaxtı müəyyənləşib. Yeni mövsümün hazırlıqlarının ikinci mərhələsinin Ankaranın Qızılcahman bölgəsində davam etdirən Sumqayıtın Rusiya təmsilçisi Orenburg ilə maçının vaxtı müəyyənləşib. Klubun mətbuat xidmətinə istinadən xəbər verir ki, qarşılaşma sabah Qızılcahman stadionunda Bakı vaxtı ilə saat 18:00-da start götürəcək. Qeyd edək ki, Sumqayıt UEFA Konferans Liqasının ikinci təsnifat mərhələsində Macaristan təmsilçisi Fehervarla qarşılaşacaq. Komandalar arasında ilk maç iyulun 25-də Sumqayıtda, cavab qarşılaşması isə 31-də Macaristanda başlayacaq. Sizcə təmsilçimiz iki oyunun nəticəsinə görə Macaristan təmsilçisi Fehervarı məğlub edib növbəti mərhələyə yüksələ biləcəkmi? Fikirlərinizi səmimi şəkildə yazmağınızı rica edirəm. Azərbaycan millisinin müdafiəçisi Bəxtər Həsənəlizadə Araz Naxçıvanla müqavilə imzalayıb. Klubun mətbuat xidmətinə istinadən xəbər verir ki, futbolçu ilə anlaşmanın müddəti 1 ildir. Tibbi müayinədən keçən 31 yaşlı futbolçu artıq komandanın məşqlərinə qoşulub. Ötən mövsümü Türkiyənin 1-ci liqasında mübarizə aparan Tuzla Sporda keçirən Həsənəlizadə peşəkar futbolçu karyerasında Sumqayıt klubunda başlayıb. Daha sonra Zirə və Sabahın formasını geyinib. Müdafiəçi müxtəlif illərdə Azərbaycanın 21 yaşlardan ibarət milli komandasında
və əsas milli komandasında çıxış edib. Qeyd edək ki, Araz Naxçıvan Bəxtiyar Həsənəlizadəyə qədər Tərlan Əhmədli, Ülfan Abbasov, Ülvi İskəndərli, Ömər Buludov, Turan Vəlizadə və Carlos Jatobanı heyətinə qatıb. Kristian Avram, Vadim Abdullayev, Nuno Rodriguez, Igor Ribeiro, Vanderson Melo, Elçin Mustafayev, Vüsal Şabanov, Tuqay Əlizadə, Ramin Nəsirli və Micho Kuzmanov ilə müqaviləni yeniləyib. İspaniyada İngiliz azarkeşlər artıq İngiltərə, İsveçrə oyununa hazırdır. Gördüyünüz kimi hamısı yerini tutub. Bu da böyük ekran. Möhtəşəm oyun olacaq bu gün. Bugün Avro 2024-ün 1/4 final mərhələsinə Berlində Niderland-Türkiyə maçı ilə yekun vurulacaq. Oyun öncəsi komandaların rəqabət tarixini nəzərdən keçirdik. Komandaların rəqabəti 1958-ci ildə Türkiyənin yoldaşlıq görüşündə 2-1 hesabıyla qələbə gəldiyi maçla başlayıb. Ümumilikdə isə 14 oyunda Niderlandlar 6 dəfə qalib gəlib, 4 dəfə məğlub olublar. Top fərqi də onların xeyrinədir, 21-14. Yığmalar böyük turnirlərin final mərhələsində ilk dəfə qarşılaşacaq. İndiyədək rəsmi görüşlər ancaq seçmə mərhələlərdə olub. Avro 2016-nın seçmələrində səfərdə bir-birlik hissə edən türklər evdə rəqibi 3 cavabsız qolla məyus ediblər. Dünya çempionatlarının seçmələrində rəqiblər 8 dəfə qarşılaşıblar. 1994-cü ilin mundialının seçmələrində narıncılar hər iki oyunda 3-1 hesabı ilə qalib gəlib. 1998-ci ildə isə yeganə qolu Hakan Şükür vurub. 0-0 və 1-0 hesabı ilə Türkiyə millisinin ümumi hesabda qalib gəldiyi qeydə alınıb. 2014-cü ilin mundial yolunda isə Niderland hər iki oyunda eyni hesabla 2-0 hesabı ilə qalib gəlib. Son dünya çempionatının seçmələrində komandalar məhsullar oyunlar göstərib. Evdə Burak Yılmazın hat-trick sayəsində 4-2 hesabı ilə qalib gələn Türkiyə millisi səfərdə 6-1 hesabı ilə məğlub olub. Həmin maç komandaların son qarşılaşması olub. 4 yoldaşlıq görüşündə tərəflərin hər aya bir qələbəsi və 2 heçəsi var. Qeyd edək ki, oyun saat 23:00-da başlayacaq. Türkiyə millisi Hollandiya millisini məğlub edə bilsək, yarım finala yüksələcək. Burada isə rəqibi böyük ehtimalla İngiltərə milli komandası olacaq. Finala yüksələ bilsə, Fransa-İspaniya cütünün qalibi ilə qarşılaşacaq. Sizcə Türkiyə millisi hara qədər irəliləyə bilər? Çempion ola bilərmi? Fikirlərinizi şərhlər bölümündə yazın. Eyni zamanda Hollandiya və Türkiyə milli komandalarının qarşılaşmasına hesab təxminlərinizi yazmağınızı rica edirəm. Dəyərli izləyicilər, bu sizə çatdıracağımız sonuncu xəbərdir. Ümid edirəm ki, sizlər üçün də maraqlı xəbərlər oldu. Elə isə videonu bəyənin, mütləq şərhlər bölümündə fikirlərinizi yazın. Kanala abunə deyilsinizsə abunə olub bildirişi açıq tutun ki, bütün xəbərlərdən anında xəbərdar ola biləsiniz. Növbəti videoda görüşmək ümidi ilə. Hələlik, bura qədər izlədiyiniz üçün minnətdaram.